Səhər yuxudan durmuşam, bütün sosial şəbəkələr dağlı Ramin Bayramlı işdən azad edildi, istifa verdi, nə bilim nə. Dəyərlər vətənlər, bunlar hamısı xalqın başını qatmaq üçün bir manipulyasiyadır. Xalqı bax belə bir manipulyasiya edirlər ki, İlham Əliyev burada həm özün gözə soxsun, özünü xalqa bir qəhrəman kimi soxuşdurur. Başa düşdünüzmü? İlham Əliyev, bunu Ramin Bayramına ora təyin edilən kimdir? Və eləcə digər məmurları İlham Əliyev. Bu ölkənin başında duran kimdir İlham Əliyev? İlanın başı kimdir İlham Əliyev? İlham Əliyev bu xırda məmurlar, baxın, Ramin Bayramında indi sərt qərarlar verirdi. Nəmdə? Əslində o sərt qərarı kim verir? İlham Əliyevin özü verir. Yuxarıdan gələn göstərişləri icra edirdi Ramin Bayramlı. Və görür ki, xalq qəzəblənir təbibə qarşı, bu qərarlara qarşı və İlham Əliyev xilaskar kimi özünü atır ortaya və Ramin Bayramını işdən azad edir. Və cəmaat da fikirləşir ki, bax, İlham Əliyev xalqın qeydinə qalır, görür ha, xalqı əsəbləşdirən, xalqı incidən məmuru İlham Əliyev işdən azad edir. Əslində isə o Ramin Bayramlıyə göstəriş verən ilə İlham Əliyevin özü idi. Burada İlham Əliyev xalqın üzərindən oyun oynayır, bir növ xalqı barmağına doluyor. Əzizim vətənlər, biz əsas hədəf kimdir? İlham Əliyev. Biz ona qarşı, nifrətimiz ona qarşı, mübarizəmiz ona qarşı olmalıdır. Bu Ramin Bayramlar, necə evə görmüşük ki, İlham Əliyevin vaxtı ilə medal taxdığını bir müddət sonra rüşvət üstündə, nə bilim, nə üstündə işdən azad edirlər. Bunlar hamısı oyundur, dəyərlən vətənlər. Əsas hədəf bugün İlham Əliyevdir. Bu xalqa zülüm verən kimdir? İlham Əliyev. Ölkənin başında duran kimdir? İlham Əliyev. And olsun Allah, o xalqa Ramin Bayramlı kimlər, o digər məmurlar, nazirlər, hansı ki xalqa zülüm verirlər, ha? Onun birbaşa göstərişi yuxarıdan gəlir. Şəxsən prezident aparatından gəlir. Ona görə, əziz xalqın, belə oyunlara aldanmaq lazım deyil. Ay, filan məmuru İlham Əliyev azad elədi. Ay, nə bilim, ney nədi? İnanın, Ramini çıxardım, onun yerinə daha qanlıçəni gətirəcək. Niyə? Çünki İlham Əliyev göstərişləri İlham Əliyevdən alır. Ona görə, bizim mübarizəmiz məmur, idrabatçı və s. və ilaxir. Belə şeyləri biz unutmalıyıq. Başa düşməliyik ki, əgər bu xalq yaxşı gələcək, yaxşı gün istəyirsə, yaxşı dolanışıq, demokratiya, nə bilim və s. digər sahələr istədiyi Azərbaycanı qurmaq istəyirsə, görmək istəyirsə, İlham Əliyevdən biz azad olmalıyıq. Belə bir xırda məmur, əsas, valla, kök atıb, bilirsiniz, kök, əsas məsələ kökdür. İlham Əliyev. Bu ağacın kötüyü, kökü İlham Əliyevdir. Biz ondan azad olmalıyıq. Nə qədər çox xırda icra başçı məmur, bunlar hamısı boş şeydir. İlham Əliyev, inanın, İlham Əliyev rədd olub getdikdən sonra hər şeydən xilas olacaq. Ona görə aldanmayın belə şeylərə.